Giriş sözüyle açan Qafqaz Universitetinin rektoru Profesör Ahmet Saniç qeyd edib ki, Türkiyəli milletvekili artık ikinci dəfədir Qafqaz Universitetində olur. 2008-ci ildə Göksal Toptana Qafqaz Universitetinin fəxri doktorluq diplomu və doktorluq rütbəsi təqdim olunub. Rektor həmçinin bugünkü görüşündə universitet üçün çox əhəmiyyətli və yadda qalan olacağına əmin olduğunu bildirib. Daha sonra çıxış edən Göksal Toptan bildirib ki, Qafqaz Universiteti iki ölkə arasında dostluk, kardeşlik ve birliği numunesi parlak rəmzidir ve ülkelerimiz arasında təhsil körpüsü rolunu oynayır. Ama inançla meydana getirdiği